Ayten Abbasova kaynasıyla birce bak bu binanın 5. mertebesinde yerleşen mənzildə yaşayırmış. O bu gün akşam saatlerinde iki az yaşlı kızıyla birce özünü bak bu hisseye atıp nəticədə uşaqlardan biri dünyasını dəyişib. İntihar gecə saatlarında Mənzil İnşaatı Dövlət Agentliyinin Yasamal Yaşayış Kompleksi layihəsinin 2-ci mərhələsində olan binaların birində baş verib. Belə ki 28-ci binada 25 yaşlı Abbasova Ayten Marif qızı, 2 qızı 4 yaşlı Abbasova Sofia Suslan qızı və 2 yaşlı Abbasova Sara Suslan qızı ilə birgə binanın 5-ci mərtəbəsində yerləşən mənzilin yataq otağının pəncərəsindən özünü atıb. Hadisə nəticəsində 2 yaşlı Sara Abbasova ölüb. Ana və onun 4 yaşlı övladı ağır xəsarətlər alıb. Yaralılar qonşuların köməkliyi ilə təcili tibbi yardım briqadasına təhvil verilib. Ayten və onun az yaşlı qızı Sofia bir nömrəli xəstəxanaya yerləşdirilib. Həkimlər ananın vəziyyətinin ağır olduğunu bildirib. Uşağın bədəninin 3 hissəsində isə sınıq xəsarətləri var. Qeyd edim ki, Ayten Abbasovanın həyat yoldaşı Rusiyada yaşayır. Faktla bağlı Yasamal rayon prokurorluğunda araşdırma aparılır. Hadisə